Talış xalqı çox zəngin mətbəxə malik xalqlardan biridir. Talış mətbəxinin adı gəldikdə ilk növbədə ləvəngi və limon yada düşür. Talışlar İslam dininə sitayiş eləyirlər. Buna görədir ki, bu ərazilərdə çoxsaylı pirlər, türbələr, məscidlər və digər dini inanc yerləri mövcuddur. Təsir toxunma sənəti ümumiyyətlə bu regiona məxsus xüsusi sənət növü hesab olunur. Əsasən subtropik iqlimə malik olan bu ərazilərdə rütubət həddən çox olduğuna görə talışlar xüsusi növ qamışdan təsir toxumaqla rütubətin insan sağlamlığına ziyan verməməsinin üsulunu bir növ kəşf etmişlər. Yun istehsalının çox olması ilə əlaqədar xalçaçılıq, palaz və kilim, gecim toxunması sənəti də geniş yayılıb. Yəni, toxuculuq evdar qadınların əsas məşğuliyyət olub. Azərbaycan torpaqları uğrunda gedən döyüşlərdə talışlar da həmişə öndə olmuş, şəhidlər vermiş, milli qəhrəman kimi fəxri adlara layiq görülmüşlər. Azərbaycan Respublikasının dövlət müstəqilliyinin əldə edilməsində onlar fəal rol oynamışlar. Talış xalqının musiqi mədəniyyəti, folkloru, bir sözlə mənəviyyatı da mədəniyyəti kimi qədim və zəngindir. Talışların ana dili talış dilidir və bu dil rəsmi statusa malik olmasa da xalq arasında əsas ünsiyyət vasitəsidir.